Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Dövlət Sərhəd Xidmətinin mətbuat xidmətindən verilən məlumata görə dekabrın 8-də saat 21 radələrində Azərbaycan-Ermənistan dövlət sərhədinin Zəngilan rayonu ərazisindən keçən hissəsində Ermənistan silahlı qüvvələrinin bölmələri Qafan rayonunun Nerkin, Ant və Tvas yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərindən Azərbaycan dövlət sərhəd xidmətinin sərhəd qoşunlarının Zəngilan rayonunun Kollu qışlaq və Rəzdərə yaşayış məntəqələri istiqamətindən yerləşən mövqelərini iri çaplı silahlardan fasilə olaraq atəşə tutub. Görülən cavab tədbirlər nəticəsində düşmənin atəş nöqtələri susturulub, əməliyyat şəraiti tam nəzarətdədir. Dövlət Sərhəd Xidməti hadisəni Ermənistan tərəfinin növbəti təxribatı kimi qiymətləndirib. İctimai fəal Bəxtiyar Hacıyev Bakı Şəhər Baş Polis İdarəsi tərəfindən saxlanılıb. O, Cinayət Məcəlləsinin xuliqanlıq və məhkəməyə hörmətsizlik maddələri ilə ittiham olunaraq Xətai rayon məhkəməsində 1 ay 20 gün müddətinə azadlıqdan məhrum edilib. Buna səbəb isə uzun müddətdir ki, Bəxtiyar Hacıyev ilə jurnalist Ülvi Alovlu arasında olan qalmaqal olub. Belə ki, Bəxtiyar Hacıyev uzun müddətdir ki, polisə şikayət edərək Ülvi Alovlunun cinayət məsuliyyətinə cəlb olunmasını tələb edib. Yasamal rayon məhkəməsində Hacıyev ilə Ülviyə Alovlu arasında məhkəmə prosesi baş verib və məhkəmədə Bəxtiyar Hacıyev əlindəki sənədləri masanın üstünə atıb. Onun bu hərəkəti xuliqanlıq və məhkəməyə hörmətsizlik kimi qiymətləndirilib. Naxçıvan Muxtar Respublikasının Rabitə və Yeni Texnologiyalar Naziri Vüsal Seyid Maliyev və Cahan Holding Şirkətlər İttifaqının Prezidenti Vüqar Abbasov dindirilmək üçün Bakıya gətiriliblər. Məlumatı gündəlik Naxçıvan səhifəsi yayıb. Xəbərdə deyilir ki, onlar vergidən yayınma, qaçaq malçılıq və digər cinayətlərdə şübhəli bilinirlər. Hər iki şəxs Bakıda bir gecə DTX tərəfindən dindirildikdən sonra yoxlamaların davamı üçün yenidən Naxçıvana qaytarılıblar. Şəmkir rayonunun sabiq icra başçısı Alim Paşa Məmmədovun cinayət işi üzrə məhkəmə prosesi davam etdirilir. Hakim Nurlan Əliyevin sədrliyi ilə keçirilən məhkəmə prosesində ittiham aktının elanı başa çatıb. Keçmiş icra başçısı bəzi epizodlarda özünü təqsirli hesab edib. Belə ki, o, mənimsəmə və rüşvət alma yolu ilə əldə edilmiş vəsaitlərin rayonda aparılan işlər üçün xərcləndiyini deyib. Növbəti məhkəmə proseslərində şahidlərin dindirilməsinə başlanılacaq. İttihama görə Alim Paşa Məmmədov şahid qismində tanınan şəxslərin əksəriyyətindən öz xidməti otağında rüşvət alıb. İstintaq dövründə ifadə verən bir neçə kəndin icra nümayəndəsinin sözlərinə görə Alim Paşa Məmmədova məxsus fermadakı marallara onlar baxıblar. Sən demə keçmiş icra başçısı maralların yemini icra nümayəndələrinə aldırırmış. Növbəti məhkəmə prosesi dekabrın 15-inə təyin edilib. Xatırladaq ki, keçmiş icra başçısı Cinayət Məcəlləsinin mənimsəmə, cinayət yolu ilə əldə edilmiş pul vəsaitlərini legallaşdırma, vəzifə səlahiyyətlərindən sui-istifadə, təkrar, külli miqdarda rüşvət alma maddələri ilə ittiham olunur və onun 10 milyonluq əmlakı üzərinə həbs qoyulub. Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə müvəkkili haqqında Konstitusiya Qanununda dəyişiklik layihəsi Milli Məclisin plenar iclasında 3-cü oxunuşda müzakirəyə çıxarılıb. Qanun layihəsinin hazırlanmasını zəruri edən əsas şərtlərdən biri BMT-nin İnsan Hüquqları üzrə Ali Komissarlığının dəstəklədiyi Milli İnsan Hüquqları Təsisatlarının Qlobal Alyansı tərəfindən Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə müvəkkili aparatının statusunun A-dan B-yə endirilməsi olub. A statusu Milli İnsan hüquqları təsisatlarına Avropa Şurası, Avropa İttifaqı, ATƏT kimi beynəlxalq təşkilatlarda, BMT-nin İnsan Hüquqları Şurasında və digər regional mexanizmlərdə xüsusi iştirakçı hüququ və söz hüququ verməklə yanaşı, bu statusdan irəli gələn digər üstünlükləri qazandırır. BMT eləcə də digər beynəlxalq və regional təşkilatların baş assambleya orqanları A statuslu milli insan hüquqları təsisatına onların işlərində iştirakına imkan yaradır ki, bu da öz növbəsində dövlət maraqları baxımından mühüm əhəmiyyət kəsb edir. Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan parlamentdə çıxışı zamanı Azərbaycan-Ermənistan münasibətlərinə toxunaraq bildirib ki, sülh sazişinin müzakirəsi çərçivəsində Ermənistan və Azərbaycan yalnız bir məqamda
ölkələr arasında diplomatik münasibətlərin qurulması ilə bağlı razılığa gələ biliblər. Bütün digər məqamlar üzrə isə dəqiq razılıq əldə edilməyib. O deyib ki, hər iki tərəf Viyana Konvensiyası çərçivəsində diplomatik münasibətlərin qurulması ilə bağlı ortaq qərara gəliblər. Özünü müsəlman ölkəsi adlandıran İran İslam Respublikası İslam'a sığmayan bütün əməllərə əl atır. Belə ki, etirazlar zamanı xüsusi göstəriş almış İran rejiminin təhlükəsizlik qüvvələri insanların, xüsusilə də qadınların cinsiyyət orqanlarını hədəf alıb. Məlumatı The Guardian qəzeti yayıb. Qəzet İranın bir neçə xəstəxanasının tibb işçilərindən məlumat alaraq bildirib ki, təhlükəsizlik qüvvələri kişiləri ayaqlarını ombalarından və kürəklərindən yaralayıb. Qadınları isə adətən üz, sinə və cinsiyyət orqanlarından güllələyiblər. Tibb işçisi bildirib ki, cinsi orqanından 2 güllə yarası alan 20 yaşlı qadını müalicə edib. Qadınların intim yerlərindən aldığı güllə yaraları isə yaxın məsafədən açılan atəş nəticəsində olub. Qəzetin verdiyi məlumata görə təhlükəsizlik qüvvələri eyni zamanda qadınları, kişiləri və uşaqları yaxın məsafədən gözlərindən güllələyirmiş. Bu isə vəhşiliyin son həddidir. Və sonda dekabrın 10-una gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdıraraq Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında buludlu hava şəraiti üstünlük təşkil edəcək. Bəzi yerlərdə yağıntı olacaq. Cənub şərq küləyi əsəcək. Havanın temperaturu Bakıda və yarımadada gündüz 5-8, gecə 3-5 dərəcə isti olacaq. Atmosfer təzyiqi 772 mm civə sütunu olacaq. Nisbi rütubət isə 70-80% təşkil edəcək. Azərbaycanın rayonlarında isə əsasən yağmursuz hava keçəcək. Lakin bəzi şərq rayonlarında ara bir yağış yağacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2-6, gündüz 6-10 dərəcə isti, dağlarda gecə 5-10 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.